Əzil dost, biri var idi, biri yox idi. Uzaq kəndlərin birində Ülvi və Nihat adında iki qardaş yaşayırdı. Onların balaca kral adında itləri də var Nihat idi. Ve Ülvi hər gün məktəbə bir gedər, bir gələrdilər. Kral isə onların arxasıca hürər, sanki deyərdi, sağ gedin, salamat da gəlin. Beləcə günlər keçərdi. Nihat və Ülvi bir gün qərara gəldilər ki, məktəbə hər gün getdikləri yoldan deyil, başqa yoldan geçsinlər. Onlar belə də etdilər, elə təzəcə evdən çıxmışdılar ki, onları görən Sultan soruşdu. Nihat, Ülvi, hara gedirsiniz? Axı məktəbin yolu oradan deyil. Nihat və Ülvi dedi, narahat olma Sultan, biz bütün yolları tanıyırıq, səndən tez çatacaq, görərsən indi. Deyib, Sultana əl eləyib, yollarına davam etdilər. Az getdilər, çox getdilər, dərə təpə, düz getdilər. Amma nə qədər elədilərsə, məktəbin yolunu tapa bilmədilər. Artıq hava da qaralmışdı. Bunu görən Nihat dedi, Ülvi, mən çox qorxuram. Axı sən mənə demişdin, bütün yolları tanıyırsan. İndi biz necə gedəcəyik evimizə? Deyib, ağlamağa başladı. Qorxma Nihat, bax bu xəritə ilə biz evimizin yolunu rahat tapacağıq. Özü də bu xəritə bütün xəzinələrin yerini bilir. Ülvi özü də çox qorxmuşdu. Xəritəni əlinə götürər götürməz, bir sağa çevirdi, bir sola çevirdi, aşağıdan baxdı, yuxarıdan baxdı, amma bir şey başa düşmədi. Nihat, gəl buradakı kötüyün üstündə oturaq, biraz dincələk. Yaxşı ki, göydə də ay var. Meşəni işıqlandırır, yoxsa lap çox qorxardıq. Demişdilər ki, kolluğun arasından gələn səs onları daha çox qorxutdu. Ülvi, eşidirsən, bu nə səsdir? Elə bil üstümüzə nəsə gəlir. Qorxma Nihat, yəqin hansısa ağacdələnlərdən biridir. Kolluğun arasında qalıb indi də çıxmaq istəyir, çıxa bilmir. Bunu desə də Ülvi özü də çox qorxurdu. Nihatı bərk-bərk qucaqlayan Ülvi onu sakitləşdirməyə çalışırdı. Nihat, qorxma, hər şey yaxşı olacaq. Elə bunu demişdi ki, bir də nə görsələr yaxşıdır. Kolluğun arasından çıxan onların balaca dostu kral idi. Kral, sən bizi necə tapmısan, sən necə bura gəlmisən deyib çoxlu suallar verirdilər. Nihat dedi, kral, sən əsil dostsan, sən bilirsən neynəmisən, bizə ən böyük yaxşılıq etmisən, biz meşədə azmışdıq, evin yolunu tapa bilmirdik, indi sən bizi xilas elədin. Kralı bərk-bərk qucaqladılar, daha sonra evlərinə sarı yola düşdülər. Az getdilər, çox getdilər, elə gəldikləri yolla da geri getdilər. Yol boyu Nihat və Ülvünü bir sual düşündürürdü. Axı, evlərinin qapısı bağlı idi. Kral oradan necə çıxmışdı? Elə təzəcə qapının kandarına çatan Nihat və Ülvü yerdə qazılmış xəndəyi görüb çox təəccübləndilər. Kral onları xilas eləmək üçün ayaqları ilə yeri eşərək uşaqları xilas etməyə gəlmişdi. Ülvü və Nihat krala baxaraq dedilər, kral, sən həm ağıllısan, həm də əsil dostsan. Biz bir də hara getsək, səninlə gedərik. Uşaqlar, nağılımız burada bitdi. Göydən üç alma düşdü. Biri bizə qulaq asan uşaqların, biri bizə qulaq asan müəllimələrin, biri də mənim. Sağ olun, görüşənə qədər.